Berlində Almanyalı türkoloq Mikhail Reinhardt Hessin müəllifi olduğu Şuşanın irsi Azərbaycan mədəniyyət paytaxtının tarixi və inkişaf yolu adlı kitabın təqdimatı keçirilib. Tədbirdə Berlin, Stuttgart, Köln şəhərində yaşayan Azərbaycan və Türk icmasının təmsilçiləri, yerli ictimaiyyətin nümayəndələri və Alman alimləri iştirak ediblər. Avropa cəmiyyətinin Azərbaycan həqiqətləri haqqında məlumatlandırılmasında çox ciddi rol oynayan kitabın müxtəlif ölkələrdə təqdimatı nəzərdə tutulub. Kitab təqdimatında diasporundan iş üzrə dövlət komitəsinin dəstəyi və Kanada'da fəaliyyət göstərən Azərbaycan diasporunun təşkilatçılığı ilə hazırlanmış Şuşanın tarixi adlı filmdə nümayiş olunub.